İlk növbədə hamınızı salamlayıram, dəvətimizi qəbul edib Dövlət Gəmir Komitəsinin 2020-ci il yekunları ilə bağlı, görülmüş işlərlə bağlı keçiriləcək mətbuat konferansına gəldiyinizə görə hər birinizə təşəkkür edirəm. Bildiyiniz kimi 2020-ci il ölkəmiz üçün uğurlu bir il olaraq tarixə qızıl hərflərlə yazılmışdır. Müzəffər Azərbaycan Respublikasının Ali Baş Komandanı İlham Əliyev cənabların rəhbərliyi altında 2020-ci il torpaqlarımız işğaldan azad edilmişdir. Müzəffər Ali Baş Komandanın rəhbərliyi altında rəşadətli Azərbaycan ordusu bizlərə bu sevinci yaşatmışdır və bu münasibətlə mən sizləri təbrik edirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyir, yaralı qazilərimizə Allahdan şəfalar diləyirəm. Həqiqətən də 2020-ci il bir çox ölkə üçün problemli il olsa da Azərbaycan Respublikası üçün tarixə qızıl hərflərlə yazılması ilə yadda qaldı və Azərbaycan Respublikası həm torpaqların işğaldan azad olması ilə bağlı dəmir yumruq əməliyyatını həyata keçirdi və eyni zamanda dünyanın gəncinə alan koronavirus pandemiyası ilə bağlı çox ciddi tədbirlər görmək məcburiyyətində qaldı və bu sahədə də təbii ki, Azərbaycan Respublikası Dövlət Gəmir Komitəsi üzərinə 2020-ci ildə çox ciddi işlər düşürdü. İlk növbədə cənab prezident tərəfindən və birinci vice prezident tərəfindən ölkənin əhalisinin sağlamlığı və bu sahədə operativ qərarların alınması, qərarlardan həm ölkənin əhalisinin sağlamlığını keşində durmaq və eyni zamanda ithal, ixrac və tranzit əməliyyatlarımızın maksimum şəkildə qorunub saxlanmasına nail olmaqla bağlı Nazirlər Kabinetinin xüsusi qərargahı yaradıldı və bu qərargahın da vermiş olduğu qərarlar Dövlət Gəmir Komitəsinin müvafiq qurumları tərəfindən icraya götürüldü. Və bildiyiniz kimi çətin olmasına baxmayaraq ilk aylar Azərbaycan Respublikasına bu pandemiyanın idxal olunmasının qarşısını alması məqsədi ilə qərargahın vermiş olduğu sanitar karantin qaydalarını bir an öncə səhra keçid məntəqələrində müasir texniki avadanlıqların quraşdırılması ilə ölkəmizə bu cür xəstəliyin mümkün qədər az idxal olunmasını nail oluna bildi və qısa müddətdə bu cür dezinfeksiya edici avadanlıqların qoyularaq həm insanların yoxlanılması, həm də nəqliyyat vasitələrin dezinfeksiya olunaraq ölkəmizə giriş və çıxışları təmin olundu. Bütün bu ağır şəraitə baxmayaraq, təbii ki, bütün dünyada ticarət həcmlərində xüsusi daralmalar baş verdi. Buna baxmayaraq, ölkədə aparılan, cənab prezidentin rəhbərliyi ilə aparılan uğurlu islahatların nəticəsində 2020-ci ildə ölkəmiz üçün iqtisadi baxımdan çox cüzi bir daralma olsa da, fiskal baxımdan uğurlu bir il olaraq yadda qaldı. İcazənizlə, mən 2020-ci ildə fəaliyyətimizin və fəaliyyətimizin istiqamətləri üzrə bəzi vacib məqamları sizlərin diqqətinizə çatdırım və 2021-ci ildəki hədəflərimiz və 2020-ci ildə görülmüş işlərlə bağlı qısa sizləri məlumatlandırım və çox istərdim ki, mətbuat nümayəndələri bugünkü görüşümüzdə aktiv olsun, ictimaiyyəti və onları maraqlandıran məqamlar və suallarla bizlərə müraciət etsin və Azərbaycan Respublikasında son dövrlərdə aparılan uğurlu dinamik iqtisadi inkişaf tendensiyasına qarşı görülmüş işlərin bariz nümunələrini sizə təqdim edəcəyik. Bildiyiniz kimi 2020-ci ildə artıq geridə qoyduğumuz, dediyim kimi çox qısa bir daralma olmasına baxmayaraq xarici ticarət dövriyyəmiz əvvəlki illərlə müqayisədə 3 milyarda yaxın idxal əməliyyatlarımız, 5.8 milyarda yaxın ixrac əməliyyatlarımız, ümumilikdə ticarət dövriyyəmiz 24 milyard 471 milyon dollar təşkil etmişdir ki,
Əvvəlki illə müqayisədə dediyim kimi ixal əməliyyatlarımız 3 milyard, ixrac əməliyyatlarımız isə 5.8 milyard dollar azalmışdır. Ticarət daralmasına baxmayaraq ümumi aparılmış və bağlayıcı tədbirlər nəticəsində düzgün qiymətləndirmənin və kölgə iqtisadiyyatı ilə bağlı Cənab Prezident tərəfindən aparılan son illərdə uğurlu islahatların nəticəsində qarşımıza duran plan proqnoz tapşırıq icra edilmişdir. Gördüyünüz kimi ticarət dövrəsində rəqəmləri sizə tanış edərkən ən yuxarı göstərici idxal əməliyyatlarında sentyabr ayında müşahidə olunmuşdur. 1 milyard 132 milyon dollar təşkil etmişdir. Ən yuxarı ixrac əməliyyatlarımız isə yanvar ayında olmuşdur. 2 milyard 130 milyon dollar təşkil etmişdir. Ümumilikdə büdcə daxil olmaları haqqında məlumat vermək istərdim ki, 2020-ci il dediyim kimi ağır bir il olsa da gömrük orqanları üçün uğurlu bir olaraq yadda qaldı. Belə ki, 2020-ci ildə büdcə proqnozunu nəzərdə tutulmuş 3 milyard 830 milyon manat proqnoza qarşı 3 milyard 938 milyon manat vəsait dövlət büdcəsinə köçürülməsi təmin olundu və bu vəsait vergi növləri üzrə 1 milyard 16 milyon manat gömür rüsumları üzrə daxil olmadı, əlavə dəyər vergisi üzrə 2 milyard 741 milyon manat, aksiz vergiləri üzrə 143 milyon 511 min manat, yol vergisi üzrə isə 36 milyon manat təşkil etmişdir. Ümumilikdə 3 milyard 938 milyon manat və ya 103% plan proqnoz artıqlaması ilə yerinə yetirilmişdir. Gördüyünüz kimi büdcə daxil olmaları haqqında sizə məlumatı bir neçə illərlə müqayisəli təhlilin qrafikində sizə təqdim edir bizim əməkdaşlar eyni zamanda ekranda və oradan gördüyünüz əvvəlki 3 ildə müqayisədə əvvəlki 3 ildə əgər 2015-2017-ci ili nəzərdə alsaq 6 milyard 493 milyon manat dövlət büdcəsinə gömrük orqanları tərəfindən vəsait toplanmışdı. 2018 və 2020-ci illər ərzində 11 milyard 780 milyon manat dövlət büdcəsinə vəsait toplanmışdı. Əvvəlki 3 illə müqayisədə Cənab Prezident tərəfindən aparılan uğurlu və uzaqgörən siyasətin nəticəsidir ki, Dövlət Gömrük Komitəsinin xətti ilə 5.3 milyard manat əlavə vəsaitin dövlət büdcəsinə köçürülməsi təmin olunmuşdur. Və bu da büdcə daxil olmalarında Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinin xüsusi çəkisini 9.1%-dən 18-19%-ə qədər qaldırmışdır. Və bütün bu görülmüş islahatların nəticəsidir ki, son dövrlərdə artıq biz 2 milyarddan danışmırıq, yəni ən azı 4 milyarda yaxın və ya 4 milyardın üzərində dövlət büdcəsinə vəsaitin gömrük orqanları tərəfindən toplanmasına nail olunmuşdur. Və bunun yenə deyirəm, əsas istiqamətləri şəffaflığın təmin olunması, kölgə iqtisadiyyatına bağlı mübarizə, Azərbaycan Respublikasının gömrük xidməti, digər respublikaların gömrük xidmətləri ilə ilkin məlumatların ötürülməsi, mənşə ölkəsinin düzgün müəyyənləşdirilməsi, dəyərin qiymətləndirilməsinin risk parametrləri əsasında hesablanması və risk idarə etmə mərkəzlərinin fəaliyyətinin kompleks şəkildə təkmilləşdirilməsi nəticəsində mümkün olmuşdur və təbii ki, burada ən vacib məqam siyasi iradənin ortaya qoyulmasıdır ki, bunu da Cənab Prezident bildiyiniz kimi 2018-ci ildən artıq bu siyasi iradə ortaya qoyulmuşdur, xüsusi tapşırıq verilmişdir ki, gömrük orqanları fiskal sahədə məşğul olan digər orqanlar kimi gömrük orqanlarında da islahatlar aparılmalıdır və şəffaflıq tam təmin olunmalıdır. İdxal rüsumlarından azad olma rəqəmlərini mən sizlərlə təqdim etmək istəyirəm, çünki bu çox vacib məqamdır. Bəzi mütəxəssislər və ekspertlər, siyasi şərhçilər rəqəmləri
bilseler de veya bilmeseler de son dövrlerde ictimaiyyatda yanlış məlumatları sızdırmaya cəhd edirlər və sanki Dövlət Ümumi Komitəsi öz fəaliyyətiyle deyil, ancaq bunların verdiği qərarlarla, təxayyülü qərarlarla işləməlidir. Həm diqqət eləsəz, cədvəldən də görünür ki, ithal əməliyyatları, yəni 10 milyard 730 milyon dollarlıq ithal əməliyyatlarımızın 59% gömür rüsumlarından azad olmadı. Ve azad olmanın istiqamətləri üzrə də məlumatları sizə təqdim edirik. 2020-ci ildə 800 milyona yaxın Dövlət Neft Konsorsiumu xətti ilə gətirilən ithal əməliyyatlarıdır. İnvestisiyanın təşviqi və sənaye yaxud texnologiyalar parklarına gətirilən avadanlıqlar və makina avadanlıqlar üçün 200 milyon dollar. Azad ticaret ölkələrindən sazişlərlə bağlı o ölkələrdən gələn ithalın azad olması çəkisi 2 milyard 318 milyon dollar. Azərbaycan Respublikasının Nazirlər Kabinetinin xüsusi təyinatlı qərarları 73 milyon və sıfır dərəcə ilə ithal rüsumlarına cəlb olunan ithalın həcmi 2 milyard 382 milyon dollar və digərləri 556 milyon dollar olmaqla ümumilikdə 6 milyard 331 milyon dollar həcmində ithal azad olmuşdur. Və rüsuma cəlb olunan ithal qeyd etdiyimiz kimi gəmi 41% təşkil edir. Yəni ithal əməliyyatlarının 9 milyard 730 milyon dollar həcmində ithal əməliyyatlarımızın gömrük rüsumlarına cəlb olunan çəkisi payı 4 milyard 398 milyon dollarlıq ithal əməliyyatları gömrük rüsumlarına cəlb edilmişdir. Və burada da mən sizin diqqətinizi görürsünüz ki, 59% tamamilə azad olmadı və 59%-dən əlavə olaraq gömür rüsumlarına cəlb olunan 41%-lik ithalın strukturunu da sizə məlumat üçün vermək istəyirik ki, bu cəmiyyətdə aydınlıq gətirilsin bu məsələlərə. Çünki hər kəs durur ekspert qismində çıxış edərsən, mallara tətbiq olunan rüsum dərəcələri yuxarıdır, 36%-dir. Yəni buradan da görürsünüz ki, cəmi 15% rüsuma cəlb olunan ithalın həcmi 2 milyard 848 milyon dollar təşkil edir. Yəni bu da ümumi ithalda kəçisi 26,5%-dir. Yəni ölkəyə ithal olan malların 26,5%-i 15% rüsuma cəlb olunur. Geri qalanlar ya azaddır, ya 0%-ə tətbiq olunur, ya da 5%-ə tətbiq olunur. Gördüyünüz kimi 5%-ə tətbiq olunan ithalın həcmini də mən sizlərə təqdim edirəm. 882 milyon dollar təşkil edir. Və bu rəqəmdə ümumi ithalda 8,2% təşkil edir. Spesifik dərəcələr, yəni spesifik rüsumlar bilirsiniz tətbiq olunur bizim tarif məcmuasında və bu da 5,6%, yəni 599 milyon dollar təşkil edir. Digərlər kombinə edilmiş isə 68 milyon ithal əməliyyatları, yəni ya gömür rüsumların adı olur, ya da spesifik rüsumu cəlb olunur. Yəni gördüyünüz kimi gömür rüsumlarına cəlb olunan heç də bütün ithalın hamısı nə 15%-ə, nə də 36%-ə cəlb olmur və ithal əməliyyatları ilə bağlı statistik məlumatları hazırlarkən və ya ictimaiyyətə təqdim edərkən ekspertlərə tövsiyəmiz ən azından Dövlət Gömrük Komitəsinin statistik məlumat məcmuasından bültenlərlə tanış olsunlar. Biz mütəmadi bu rəqəmləri, bu məlumatları ictimaiyyətə çatdırırıq və müəyyən şərhlər verilərkən bu rəqəmlərə istinad götürülsün. Və ümumiyyətlə ölkəmizdə tətbiq olunan gömür rüsumları gördüyünüz kimi eskalasiya prinsipinə uyğun olaraq hazırlanmış Nazirlər Kabinetinin 2018-ci ildə tətbiq olunan çox pilləli tarif sistemindən az pilləli tarif sisteminə keçilib, yəni 3 tarif nəzərdə tutulub, 5, 15 və 0 tarif dərəcələri nəzərdə tutulur ki, bu da eskalasiya prinsipi beynəlxalq təcrübədə qəbul olunmuş uyğun olaraq daha çox xammal tirallar tamamilə azad olmaya, yarım fabrikatlar
5%'a, hazır məhsullar isə 15%'a cəlb olunur. Və bu sahədə də hər il hökumətin müvafiq qurumları ilə mütəmadi olaraq xarici iqtisadi fəaliyyət iştirakçılarından gələn təkliflər nəzərə alınaraq rəylər formalaşdırır və burada dediyimiz kimi rüsuma cəlb olunan malların azad olması və ya azad olunan malların rüsuma cəlb olunması kimi layihələr mütəmadi hər ilin büdcə layihəsi çərçivəsində baxılır və hökumət tərəfindən buna qərar verilir. Əlavə dəyər vergisi üzrə azad olmanın çəkisini də diqqətinizə çatdırmaq istəyirəm. Gördüyünüz kimi eyni rəqəmlər, konsorsium və digər təyinat üzrə azad olmalar sizin təqdim olunub. Burada da əlavə dəyər vergisinə cəlb olunan idxalın həcmi, yəni azad olmaya cəlb olunan idxalın həcmi 25,5% təşkil edir. Rəqəm etibarilə 2 milyard 737 milyon dollar həcmində idxalımız əlavə dəyər vergisindən azad olunur. Bu, Nazirlər Kabinetinin müvafiq qərarları ilə Neft Konsorsiumunun idxal etdiyi idxal məlları və Azərbaycan Respublikasının vergi məcəlləsinə uyğun olaraq vergi məcəlləsinin müvafiq maddəsinə uyğun olaraq azad olmalar təşkil edir. 2020-ci ildə idxal-ixrac əməliyyatları üzrə fiziki şəxslərin və bu şəxslərin ümumi sayı 45.465 xarici iqtisadi fəaliyyət iştirakçısı olmuşdu. Onlardan fiziki şəxslər 37.211, hüquq şəxslər isə 8.251 şəxs olaraq fəaliyyətini başa vurmuşdur. Və xarici ölkələrdə, yəni ticarət etdiyimiz ölkələrin sayı 183 ölkə ilə ticarət əlaqələri qurulmuşdur. İdxal istiqamətində idxal əməliyyatlarımızın daşınması hansı nəqliyyat vasitələri ilə əsasən idxalın yükünü gətirir? Biz burada çəki etibarı ilə də və statistik dəyər etibarı ilə sizlərə təqdim edirik. Çəki statistik dəyər etibarilə ən çox yüklərin daşınması nəqliyyat vasitələri, yük nəqliyyat vasitələrinin üzərinə düşür. Yəni gördüyünüz kimi 57,9%, yəni rəqəm etibarilə desək 6 milyard 210 milyon dollar həcmində idxalımız yük nəqliyyat vasitələri ilə 19%, 19-16% dəmir yolu nəqliyyat vasitəsi ilə və 2 milyard 104 milyon dollar təşkil edir. Hava nəqliyyat vasitəsi ilə gətirilən idxalımızın həcmi isə 1 milyard 126 milyon dollar, özü hərəkət edən nəqliyyat vasitələri isə 704 milyon dollar təşkil edir. İdxalda əsas malların strukturunu sizlərə təqdim edirik. Görürsünüz ki, ən çox 23,6% maşın mexanizmi, elektrik aparatları, avadanlıqları və onların hissələri. Bunun çox olması bizi sevindirir, çünki bu əsasən istehsal təyinatlı və kənd təsərrüfatının müxtəlif sahələrində sənayemizin və fermerlərin inkişafı üçün gətirilən xam materiallar və avadanlıqlar təşkil edir ki, bu da ölkənin gələcək illərdə dinamik inkişafından xəbər verir. 15%-ə yaxın hissəsi görürsünüz. İkinci yerdə yeyinti məhsulları təşkil edir ki, bu stabil olaraq illərə görə 12-15% həcmində hər il bu idxal əməliyyatlarında yeyinti və qida məhsullarının həcmi bu qədər olur. Nəqliyyat vasitələri əvvəlki illərdə olduğu kimi statistik dəyər etibarı ilə aşağı düşsə də 10%-ə qədər aşağı düşüb, nəqliyyat vasitələri və onların hissələrini təşkil edir 14%. Qara metallardan və onların hazır məmulatlar da 8,8% təşkil edir ki, bu da Azərbaycanda tikinti və sektorunda və digər sahələrdə aparılan metal konstruksiya işləri ilə bağlı gətirilən məmulatlardır. Digərləri 27% təşkil edir və buradan da gördüyünüz kimi idxalda əsas malların dinamikasını sizə təqdim edə bildik. Keçən il 2020-ci ilin idxal əməliyyatlarında idxalda əsas bizim vergütmə bazamız olan bəzi malların dinamikasını sizə təqdim edirik. Yəni gördüyünüz kimi 547 milyon dollar həcmində neft və neft məhsullarının idxalı azalıb. Vergütmə bazası etibarilə bu 80 milyona yaxın biz buradan vergi itirmişik, gömür rüsumları və vergiləri itirilib.
121 milyon dəmir yolu nəqliyyat vasitələri bunların hissələri bu sahədə ithal əməliyyatlarımız azalıb. 117 milyon nəqliyyat vasitələri və onların hissələri 12,6% azalma burada müşahidə olunub. 71 milyon dollar müxtəlif maşın və abadanlıqlarda azalma müşahidə olunub. 4,4% təşkil edir. Yəni bu rəqəmləri mən sizlərə hamısını təqdim edib vaxtınızı, dəyərli vaxtınızı almaq istəmirəm. Bu məlumatlar istənilən halda sizlərin hər birinizə təqdim olunacaq. İdxalda əsas ölkələr dinamikası olduğu kimi qalır. Hər il olduğu kimi bu 2020-ci ildə də Rusiya, Türkiyə, Çin ilk üçlüyü təşkil etmişdir. Rusiya 18% idxal əməliyyatlarımızı, Türkiyə 14%-ni, Çin Xalq Respublikası isə 13%-ni təşkil edir. İxracdə əsas malların dinamikası sizlərə təqdim olunur və burada da gördüyünüz kimi ixracda təbii ki, ən böyük paya xam neft və bitumun materiallarından hazırlanmış məmulatlar düşür, təbii qaz 68%, təbii qaz 15,9%, meyvə tərəvəzlər 4,4%, neft məhsullarından hazırlanmış hazır məhsullar gördüyünüz kimi 2% sənaye məhsullarıdır, 2,1%. Və digər mallarda gördüyünüz kimi struktur etibarilə ixracda əsas malları dinamikasını göstərir sizə. Meyvə tərəvəz ixracında mən sizə bəzi əsas malların strukturunu sizə təqdim etmək istəyirəm və burada ən çox 33% pomidor, 19% meşə fındığı təşkil edir, 15% xurma, 5% alma və 28%-ni digər meyvə tərəvəzlər təşkil etmiş olur. İxracda əsas ölkələr dinamikası da əvvəlki illərlə müqayisədə dəyişikliyi olmayıb. İtaliya, Türkiyə və Rusiya bu ardıcıl üçlüyə girir. Növbəti mən təqdimatda sizə Azərbaycan Respublikasında son dövrlərdə bilirsiniz ki, son 2 ildə başladılan yaşıl dəhliz daimi istifadə hüququnun əldə olunması ilə bağlı dünya çapında qiymətləndirilməsi yüksək reytinqə səbəb verən bu xidmətlə bağlı sizə məlumatları ətraflı vermək istəyirəm. Bugünə qədər 430 hüquqi və fiziki şəxs idxal əməliyyatları ilə məşğul olmaq üçün Dövlət Gümrük Komitəsindən yaşıl dəhliz buraxılış sisteminin icazəsini almışdır və bu idxal əməliyyatlarının 40%-ni məhz yaşıl dəhliz iştirakçıları tərəfindən həyata keçirilmişdir və bu rəqəm də gördüyünüz kimi 4,4 milyard dollar həcmində mallar Azərbaycan Respublikasına idxal olarkən heç bir gömrük orqanlarının əməkdaşları ilə təmasa girmədən öz anbarlarına malları gətirərək, sərbəst şəkildə boşaldaraq, könüllü rəyət mədəniyyətinə, prinsiplərinə uyğun olaraq özləri öz ofislərindən elektron gömrük bəyannamələrini təqdim edərək gömrük rəsmiləşdirilməsini və gömrük nəzarətini həyata keçirmişdir. Təbii ki, risklərin idarə edilməsi mərkəzi tərəfindən bu risk idarə etmə platforması üzərində nəzarət komitədə aparılır. Mütəmadi olaraq proqram təminatlarının verdiyi istiqamətlərdə nadir hallarda bu yüklərdən bir və bir neçəsi yoxlanılır və bunun nəticəsində əvvəlki illərdə yaşıl dəhlizin həcminin bu qədər artacağını biz desək də bəzi insanlar, bəzi ekspertlər bu bir layihədir, layihə kimi ortada qalacaq və görürsünüz ki, həqiqətən də idxal əməliyyatlarımızda 4,13 milyard dollarlıq idxala gömrük orqanları heç bir şəkildə fiziki müdaxiləsi və fiziki baxışı olmadan tam sərbəst şəkildə rəsmiləşdirilməsi həyata keçirilir və sahibkarlar öz anbarından, öz ofisindən həm elektron gömrük bəyannamələri təqdim etməklə mallarını rəsmiləşdirir və eyni zamanda mallarını öz anbarlarına boşalda bilir. Əlavə gömrük terminallarında və logistik mərkəzlərdə əlavə xərclərdən azad olunub. Təxminən biz hesablamışıq, xarici iqtisadi fəaliyyət iştirakçıları bu sistemin tətbiqindən sonra
25-30 milyon manat həcmində əlavə qənaət edə bilib ki, bu da gömrük logistik ambarlarda prostoy və bayram günləri bunların nəqliyyat vasitələrinin boşu-boşuna gözləməsinə görə baş verirdi və biz hesab edirik ki, könüllü riayət mədəniyyəti formalaşdıqca bu 40% həcmi il-ildən artacaq. Həm ithal, həm ixrac əməliyyatlarımızda bu tendensiya artan bir rəqəmlə getdiyinə görə bizi sevindirir. Bu deməkdir ki, gömrük orqanlarının artıq əməkdaşlarının 40% ithalla bağlı hər hansı bir riski yoxdur. Yəni 60% ithal bizim üçün risk daşıyır və o sahədə biz nəzarətimizi genişləndiririk. İxrac əməliyyatlarında da 235 şirkət Yaşıl Dəhliz iştirakçısı hüququnu almışdır və bu şirkətlərin də ixrac əməliyyatlarında payı 33% təşkil edir. Rəqəm etibarilə 4 milyard 513 milyon dollar həcmində ixrac əməliyyatları da dediyim kimi gömrük orqanlarının heç birisinin qapısına gəlmədən, ofisinə gəlmədən birbaşa öz anbarlarından mallarını bəyan edərək mallarını Azərbaycan Respublikasından ixrac edə bilmişlər. Ümumilikdə kənd təsərrüfatı və yeyinti məhsullarında Yaşıl Dəhliz iştirakçı olan şirkətlərin kəsisi 54.7% təşkil edir. Bu da sevindirici rəqəmdir və hesab edir ki, gələcək illərdə ixrac əməliyyatlarımızın tamamilə 100% çatdırılması kimi hədəfimiz var. Yəni bu o deməkdir ki, 100% ixrac əməliyyatları tam sahibkarların istənilən 24 saat istənilən vaxt elektron bəyannamələri təqdim etməklə mallarını ixrac edə biləcəklər. Vətəndaşlara göstərilən elektron xidmətlər təxminən keçən il 3.911.205 olmuşdur və əvvəlki ilə müqayisədə bu rəqəm biraz aşağı düşüb. Onun da səbəbi bildiyiniz kimi keçən il pandemiya ilə əlaqədar olaraq sərhəd keçid məntəqələrində qısa ixal bəyannamələrinin təqdim olunması vətəndaşların gediş və gəlişində olan məhdudiyyətlər buna təsir etmişdir. Avtomobil ixalı haqqında məlumat vermək istəyirəm. Rəqəm etibarilə gördüyünüz kimi nəqliyyat vasitələrinin sayı etibarilə 12% artıb, yəni 53.729 nəqliyyat vasitəsi 2020-ci ildə Azərbaycan Respublikasına ixal olunmuşdu. Əvvəlki ildə 47.709 nəqliyyat vasitəsi olmuşdu. Lakin nəqliyyat vasitələrinin əksəriyyəti istismar olunmuş nəqliyyat vasitələri təşkil etdiyi üçün görürsünüz 10% həcmində statistik dəyər etibarilə azalma olub. Bu da artıqsa 123 milyon dollar həcmində nəqliyyat vasitələrində azalma müşahidə olunmuşdur. Bilirsiniz ki, hər il olduğu kimi 2020-ci ildə Dövlət Gömrük Komitəsi qaçaqmalçılıqla mübarizədə çox ciddi irəliləyişlər əldə edib və keçən ildə 111 fakt sadəcə Dövlət Gömrük Komitəsi tərəfindən narkotik və psixotrop maddələrin qanunsuz keçirilməsi cəhdinin qarşısı alınmışdır. Qaçaqmalçılıq faktı 160 fakt olmuşdur. Aksiz markası ilə markalanma olan malların ithalı 10 halda cinayət faktı aşkarlanmışdır. Gömrük ödənilmişlərindən yayılmaya görə 20 və digər cinayət xarakterli faktlar isə 331, toplam 509 cinayət faktı aşkarlanmışdır. Və 111 qanunsuz qaydada narkotik və psixotrop maddələrin keçirilməsi ilə bağlı 111 fakt üzrə keçən il 1.5 tona yaxın narkotik vasitə ölkə ərazisindən əsasən ağırlığı tranzit təşkil edir. Həm ölkə ərazisinə gətirilməsinin, həm də tranzit olaraq ölkəmizdən istifadə olunmasının qarşısı alınmışdır. 2020-ci ildə biz sizə dediyimiz kimi 1.5 tona yaxın narkotik vasitə aşkarlanmışdır. Ümumiyyətlə son 3 ildə aşkar olunan narkotik və psixotrop maddələrin həcmi 4.6 ton təşkil edir. Bu rəqəmi əvvəlki ilin 10 ili ilə müqayisə etsək, yenə də 1.5 ton, 1.6 ton artıqdır. Yəni, əvvəlki 10 ildə 3 ton əgər aşkarlanmışdırsa, son 3 ildə Cənab Prezident tərəfindən gömrük orqanlarında infrastrukturun və yeni maddi texnikin bazanın təkmilləşdirilməsinin sayəsində
Bu rəqəmlər il-ildən artır və müasir skan avadanlıqlarının alınaraq bütün sərhəd keçid məntəqələrinə quraşdırılması və eyni zamanda əməliyyat axtarış tədbirlərimizin ili-ildən professionallaşması bu sahədə uğurlarımızı artırmışdır. Aşkar edilmiş inzibati xəta faktlarının sayı 18.404 inzibati xəta faktı müəyyənləşdirilmişdir. Bu xəta faktlarının əsas istiqamətlər üzrə gömü ödəniləşdirilmənin yayılma faktı üzrə 369 fakt, malların və nəqliyyat vasitələrin və onlara aid sənədlərin çatdırılmamasına görə 14.464 fakt, bəyan etməməyə görə, gizli keçirməyə görə 309 və hər ikisi üzrə 309 fakt aşkarlanmışdır və bu rəqəmlər də öz-özlüyündə ümumi idxal əməliyyatlarımızın sayına bölünəndə təxminən 1% əməliyyatlarda inzibati xəta aşkarlanan faktlar kimi ortaya çıxır. Gündəlik o deməkdir ki, 64-65 bu cür fakt aşkarlanır və bu da inkişaf etmiş ölkələrin müqayisə ilə göstəricilərindən yaxın bir rəqəmdir. Bu bizi qorxutmur, çünki bu cür hallar inzibati xətalarla bağlı mütəmadi olur. Lakin marifləndirmə və digər qabaqlayıcı tədbirlərin nəticəsində ölkə iqtisadiyyatına dəyən zərərin qarşısı alınmışdır və gələcək illərdə biz hesab edirik ki, aparılan marifləndirmə sahəsində bu cür yanaşmalar, bu cür inzibati xəta faktları az olacaq. Beynəlxalq əməkdaşlıqla bağlı keçən il əvvəlki ildə olduğu kimi bilirsiniz ki, bizim ən böyük uğurlarımızdan biri Cənab Prezident tərəfindən Azərbaycan Respublikasında aparılan islahatlar və o cümlədən gömü orqanlarında aparılan islahatlara verilən ən yüksək diqqət və qayğı Avropa regionu dövlətləri olmuşdur. Bilirsiniz ki, 2 ildə Azərbaycan Respublikasının gömü xidməti Avropa regionu ölkələrinin 53 Avropa dövlətinin gömrük xidmətlərinə rəhbərlik edir və eyni zamanda 53 Avropa dövlətini ümumdünya gömrük təşkilatında təmsil etmə hüququ ilə çıxış edir və bizim keçən ildə bununla bağlı həm regional, həm iki tərəfli, həm çox tərəfli konferanslar, elmi praktikli məşğələlər və siyasi komitənin iclasları, ümumdünya gömrük təşkilatının iclasları, 50-yə yaxın bu cür tədbirlər, bu cür seminarlar, bu cür iki tərəfli və çox tərəfli görüşlərimiz olmuşdur və bu da Azərbaycan gömrüyünə son dövrlərdə verilən beynəlxalq səviyyədə verilən ən yüksək diqqət və qayğıdır və biz hər bir əməkdaşımıza da təbii ki, bu görüşlərdə, keçirdiyimiz görüşlərdə Azərbaycanın haqq işini, torpaqlarımızın işğaldan azad olması ilə bağlı ermənilərin Azərbaycan torpaqlarını işğal etməsi ilə bağlı bütün faktları iştirakçıların diqqətinə çatdırmışıq və əksər dövlətlərdən, Avropa dövlətlərindən bununla bağlı siyasi dəstək alınmışdır. Beynəlxalq əməkdaşlıqdan əsas mən bir məqamı sizə diqqətinizə çatdırmaq istəyirəm ki, Ümumi Tranzit Prosedurları Konvensiyası malların ticarətdə sadələşdirilməsi, sənədlərin sadələşdirilməsi konvensiyası və yeni kompüterləşmiş tranzit sistemi qoşulma prosedurları, yəni NCTS layihəsi Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinin TVNIC layihəsi dəstək proqramı başlanmışdır və Avropa Komissiyası tərəfindən maliyyələşdirilir. Bunun dəyəri 1 milyon avrodur və keçən ilin iyun ayından başlanılıbdır bu layihə. Layihənin müddəti 15 aydır. Bu layihə əsasən 3 istiqamətdə bizim işimizi əhatə edir. Layihəyə əsasən tərəfdaş kimi İtaliya gömrük xidməti seçilmişdir Avropa Komissiyası tərəfindən və layihə 3 istiqamətdə birinci komponenti üzrə bizə informasiya Azərbaycan Respublikasının qanunvericiliyinin beynəlxalq Avropa İttifaqı qanunvericiliyinə uyğunlaşdırılması sahəsində monitoring aparılması və qanunvericiliyin bu sahəyə uyğunlaşdırılması ilə bağlı tövsiyələri və biz tərəfdən də bunun uyğunlaşdırılmasını əhatə edir. İkinci istiqamət informasiya texnologiyalarımızla tanış olmaq və Azərbaycanda tətbiq olunan IT sistemlərinin Avropa İttifaqına
inteqrasiyası və ona uyğunlaşdırılmasıdır və üçüncü istiqamət isə komponent üzrə isə milli səviyyədə əməliyyatlar və prosedurların təhlili və bunun da bu cür əməliyyatların və prosedurların təhlilinin də Avropa İttifaqı NSTS layihəsinin prinsiplərinə uyğunlaşdırılmasını əhatə edir. Hesab edirik ki, pandemiya şəraitində ağırdır bizim bu fəaliyyəti aparmamız, amma layihənin müddəti uzadılma ehtimalı ola bilər, lakin bizim marağımız bir an öncə bu layihəyə qoşulmaq, bu layihə öz-özlüyündə Azərbaycanın ticarət tranzit potensialının artmasına və Azərbaycandan ixrac olan malların Avropa bazarına və digər ölkələr gedərkən sərhəd keçid məntəqələrində yoxlanmadan elektron sistemlər vasitəsilə qabaqcadan məlumatların, imkin məlumatların hər kəsin bazasında olduğuna və ötürüldüyünə görə bir növ blockchain texnologiyasına bənzəyir. Yəni bu həm Azərbaycan Respublikasına ixal olan malları, eyni zamanda Azərbaycan Respublikasından ixrac olan malların ticarətin asanlaşdırılması və sadələşdirilməsi və sürətli tranzit əməliyyatlarının həyata keçirilməsinə xidmət edən layihədir. Layihəyə qoşulmaq çox çətindir və biz qarşımıza məqsəd qoymuşuq ki, Azərbaycanda aparılan bu islahatlar bizim bu cür layihəyə qoşulmamızı şərt hesab edirik və buna nail olmaq üçün də hökumətin digər qurumları ilə də sıx əməkdaşlıq edir və bu sahədə xüsusilə də İqtisadiyyat Nazirliyi və vergi xidməti ilə də bizim əməkdaşlığımız yüksək qiymətləndirilə bilər. Son olaraq mən sizlərə infrastruktur layihələri ilə bağlı görülmüş işlərlə bağlı 2020-ci ilin sizə təqdim etmək istəyirəm. Əsasən Şimal Ərazi Baş Şöbə İdarəsinə bağlı olan Xanaba Gömrük Postunun yenidən tikilməsi bu bizim üçün əsas prioritet istiqamətlərdən biridir. Çünki bilirsiniz ki, Rusiya ilə olan idxal və ixrac əməliyyatlarımız və xüsusilə də tranzit tək bir qapıdan həyata keçirilir. Yəni Samur keçid məntəqəsində də biz tərəfdə baxmayaraq ki, nəqliyyat vasitələrinin gün ərzində 500 yük nəqliyyat vasitəsini qəbul edib və ya 500 yük nəqliyyat vasitəsini ixrac edə bilirik. Amma buna baxmayaraq qarşı tərəfdə müəyyən texniki problemlərdən irəli gələrək bu rəqəm 250-300-ə yaxın təşkil edir və bu da zaman-zaman İxrac əməliyyatlarımızın pik olan vaxtlarında Samur keçid məntəqəsində çox ciddi sıxlıqla müşahidə olunur və bunun qarşısını almaq məqsədi ilə Rusiya Federasiyası ilə yeni keçid məntəqəsinin beynəlxalq status alması və yüngül nəqliyyat vasitələri əvvəllər oradan sadəcə keçirdi. Tırların da oradan keçməsi üçün yeni infrastrukturun yaradılması ilə bağlı Cənab Prezidentin tapşırıqlarına uyğun olaraq keçən ildən orada yenidən qurma tikinti işlərinə başlanılmışdı. Hesab edirik ki, bu ilin sonuna qədər bu layihəni qutaracağıq və bu da bizə həm İran və digər ölkələrdən gələn tranzit potensialının Rusiyaya ötürülməsi və eyni zamanda Azərbaycan Respublikasından idxal və ixrac əməliyyatlarının daha rahat şəkildə Rusiya Federasiyası ilə əlaqələrimizin qurulmasına xidmət edəcək. Və növbəti slaytdan gördüyünüz kimi biz cənub və şərq istiqamətində ümumiyyətlə bütün sərhəd keçid məntəqəsi boyunca skan avadanlıqlarının yeniləşdirilməsi və yenidən qurulması işləri həyata keçirilir. İran İslam Respublikasının sərhəddə Astara dəmir yolu xəttin postumuzda yeni skan avadanlığının quraşdırılması və tikinti işləri yekunlaşma üzrədir. Eyni zamanda Astara postu, yəni nəqliyyat vasitələrinin keçirilməsi sıxlığı Astarada çox olduğuna görə ikinci skan tır yoxlama avadanlığının quraşdırılması işləri də keçən il başlayıb və bu il yekunlaşma üzrədir. Bütün bu layihələr ticarətin asanlaşdırılmasına xidmət etsə də, eyni zamanda təhlükəsiz ticarətin hərəkətinə zəmanət verən texniki vasitələrdir. Ticarətin asanlaşdırılması mərkəzini biz keçən il Qırmızı Körpü keçid məntəqəsinin yaxınlığında açdıb istismara verdik və bundan sonra bu xidmətin ticarətin asanlaşdırılması mərkəzi açıldıqdan sonra
qırmızı körpüdə demək olar ki, nəqliyyat vasitələrinin sıxlığı gediş və gəliş zamanı aradan qaldırıldı. Burada bütün əməliyyatlar ticaretin asanlaşdırılması mərkəzində aparılaraq sərhəd keçid məntəqəsində sadəcə tırlarımızın qeydiyyatı aparılaraq sürətli keçidi təmin olunur. Bu həm sərhəd keçid zamanı sıxlığın aradan qaldırılmasına və eyni zamanda ixal və ixrac əməliyyatlarının gecikməsinə mane olan faktları ortadan qaldırır və hesab edirik ki, gələcəkdə bu cür ticarətin asanlaşdırılması mərkəzləri Azərbaycan Respublikasının keçid məntəqələrinin yaxınlığında digər istiqamətlərdə də tikiləcək və bu da ticarətin sürətli həyata keçirilməsini və sərhəd keçid məntəqələrində sıxlığın aradan qaldırılmasını xidmət edəcəkdir. Növbəti layihədə, yəni infrastrukturla bağlı layihəmiz keçən il bilirsiniz ki, Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinə bağlı olan Gömrük Hospitalı əhalimizin və gömrük xidmətinin əməkdaşlarının pandemiya dövründə və eyni zamanda 2-ci Qarabağ müharibəsində ordumuza çox yaxından xidmət göstərmişdir və bizim fəaliyyətimiz və xidmət zonamızın genişlənməsi məqsədi ilə rəhbərlik cənab prezident tərəfindən keçmiş adı ilə Kaspar Poliklinikası gömrük hospitalının balansına verilmişdir və bu sahədə də artıq bizim oradan yenidən qurma təmir işləri həyata keçirilir. Bu ilin sonuna qədər bu layihə də başa çatacaq və bu həm pandemiya dövründə gömrük hospitalının fəaliyyətinin daha da genişlənməsinə və eyni zamanda gömrükçülərin sağlamlığının daha da geniş formada almasına səbəb olacaqdır. Və keçən il başlanılan layihələrdən biri də Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin yeni inzibati binasının tikintisidir. Bu layihə də keçən ildən təməl qoyması olub. Hesab edirik ki, bir neçə ilə bu layihəni də uğurla başa çatdıracaq. Mən sizi çox yormaq istəmirəm. Yəni, gördüyümüz işlər və qarşıda duran vəzifələrimiz Cənab Prezident və Nazirlər Kabineti tərəfindən verilmiş qərarların tam icra olunması ilə bağlı çoxdur və biz də çalışacağız ki, bundan sonra da bu fəaliyyətimizi Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinin xidmətinin bütün sahələri üzrə uğurlu nəticələrimizi bundan sonra da davam etdirək. Təbii ki, hər bir xidmətdə, hər bir fəaliyyət növündə nöqsanlar, çatışmamazlıqlar, problemlər olacaq və bu qaçınılmazdır. Və biz də sizlərə təşəkkür edirik ki, 2020-ci ildə də əvvəlki illərdə olduğu kimi gömrük orqanlarında çatışmamazlıqların və ya problemlərin işıqlandırılmasını, obyektiv işıqlandırılmasını təmin edə bildiniz və bu sahədə bizə böyük bir dəstək oldunuz. Bunun üçün mən sizlərin hər birinizə təşəkkür edirəm ki, gömrük orqanları ilə sıx əməkdaşlığınıza görə. İndi isə sözü sizə verirəm, sizi maraqlandıracaq suallarla bağlı fikirlərinizi öyrənmək istəyirəm. Buyurun. Tamamilə həqiqətə uyğun deyil. Yəni, heç bir onun kökü yoxdur ki, bizi hər hansı bir hüquq mühafizə orqanı və ya hər hansı bir xidmət gəlib yoxlayıb və bizdə 700 milyon kəsir aşkarlayıb. Belə bir məlumat sadəcə biz sosial şəbəkələrdən duyduq və oxuduq, bildik. Sadəcə üzüldük. Yəni, niyə üzüldük? Çünki Dövlət Gömrük Komitəsinin xidmətində olan, yenə deyirəm, çatışmamazlıqları, nöqsanları ictimaiyyətə çatdırmaq, bu azad mətbuatdır, hər kəsin buna hüququ var. Amma bu cür yanlış itiraflar, yəni sadəcə bu xidməti fəaliyyətinə, kölgə salmaya cəhd edən şəxslərin bir oyunu idi, siyasi oyunu idi, kimlərsə gündəmdə qalmaq istəyirdi. Bizi hər il müvafiq qurumlar
Yəni əsasən Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsinin müvafiq qurumlarını hesablama palatası gəlir yoxluyur və yenə deyirəm biz hər hansı bir zavod ya fabrik deyilik ki, nədənsə kəsirimiz olsun ya da tarladan pambıq toplanmırıq ki, kəsirimiz olsun. Ümumiyyətlə Azərbaycan Respublikasının Dövlət Gömrük Komitəsində mən sizə təqdim etdim nəticələri son 3 ildə, yəni bunu sadəcə görmürlərsə kordular. 3 ildə 6 milyard manata yaxın Cənab Prezidentin komandası, Cənab Prezidentin rəhbərliyi ilə gömrük orqanları büdcə daxil olmalarına əlavə vəsait ortaya qoyub. Bunu deyə bilərlər ki, əvvəlki illərdə devalvasiya oldu, onun nəticəsindədir. Mən 2015-ə heç toxunmuram, 2016 ilə müqayisə eləyib. 2 milyard fərq var. 2016-dakı devalvasiya yox idi. Yəni, bəzi ekspertlər bunu da, yəni bu uğurları da devalvasiyanın gətirdiyi artım kimi qeyd etmək istəyir. Yəni bu cənab prezidentin Azərbaycan Respublikasında aparılan islahatların bir tərkib hissəsi olan gömrük orqanlarında apardığı uğurlu nəticələrdir. Və bu nəticələr yenə deyirəm, daha da yaxşı olması üçün biz bu gün burada fəaliyyət göstəririk. Bu bunun yaxşı olması ilə bağlı xidmətdə müəyyən nöqsanlar varsa obyektiv şəkildə onun işıqlandırılmasının tərəfdarıyıq. Amma bizi yoxladılar, 700 milyon kəsirimiz var, ay qoyma, ay eləmə, gəldilər, 2 qurum, 3 qurum yoxlayır. Yəni, nə yoxlayırlar? Buyursunlar gəlsinlər, onsuz da həlil yoxlayırlar. İkinciyinə qalanda Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi nə yazıq ki, bu cür dırnaq arası ekspertlər və siyasi rant əldə etmən insanları inandıra bilmədi, amma bütün dünya buna inandı. Biz bütün ticarət etdiyimiz, tərəfdaş etdiyimiz ölkələrə açıq şəkildə məktub yazırıq ki, gəlin statistikalarımızı üzləşdirək, eyniləşdirək, yüzdili statistika aparaq. Biz artıq iş adamlarına bunu 3 ildir təqdim eləmişik. Hər bir iş adamı Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsinin müvafiq qurumlarına ödədiyi elektron şəkildə ödənişləri anında öz portalında görə bilir. Bu nə deməkdir? Yəni bu o deməkdir ki, kimdə 1 manat artıq ödəniş orada görünməsə, o məhkəməyə müraciət etmə hüququ var. Biz bu imkanları yeganə təşkilat içi o qurumlara açmışıq. Və gələcəkdə bunu ictimailəşdirmənin üzərində işlər görürük ki, vətəndaşlarımız ictimaiyyət də ən yuxarı verici ödəyicisindən ən aşağı verici ödəyicisinə qədər hər birisi görünə bilsin. Bununla bağlı qanunvericilikdə müəyyən dəyişikliklər ola bilsin ki, ehtiyac var, onun üzərində işləyirik. Amma bu bizə biz hər kəsə açılıq. Hər bir kəsə də elan eləmişik, bir daha da elan edirəm. Dövlət Gömrük Komitəsi faktiki gördüyü işlərin nəticəsinə görə faktları ortaya qoyur. Və bu faktlar da dediyim kimi 6 milyarda yaxın vəsaitin son 3 ildə dövlət büdcəsinə qoyulmasından gedir. Əlavə olaraq toplanmasından gedir. Bu uğuru, bu cənab prezident tərəfindən aparılan bu islahatları görməyənlər artıq çordur. Yəni, bizi ləkələməkdən başqa bir işlə məşğul olmurlar. Ona görə də mənim o ictimaiyyətdə, yəni daha doğrusu bu cür yanlış məlumatlar verənlərə üst tutub nəsə demək fikrim yoxdur. Çünki onlar ağa qara, qaraya ağ deyəcək. Bizim onlarla mübahisə etməyə də, o səviyyə yenməyə də heç cəsarət etmirik, addım da göstərmirik. Lakin müəyyən tənqidi fikirləri söylərkən ən azından ekspert olmaya deyil və ya mütəxəssis olmaya deyil, toplama çıxmanı öyrənmək lazım. Yəni, birinci sinifdə toplama çıxmanı öyrənmək lazım. Yəni, bu rəqəmləri deyərkən, kökü olmalıdır, əsaflanmalıdır. Nəyin əsasında? İtxal əməliyyatlarına 13 milyardlıq itxalın, 10 milyard, 700 milyardlıq itxalın həcmini biz əgər 8% vursaydıq, biz bu boyda rüsum toplamalıydıq. Qardaşım, sizə göstərdim mən. Azərbaycanda və digər sivil dövlətlərdə kimi qanunlarla işləyirik biz və hər qanunda da orada azad olmanın payını gördünüz siz. Hansı mallar azad olunur, hansı şirkətlər konsorsiumdan, azad iqtisadi ticarət sazişləri var. Yəni biz ticarət sazişlərindən sadəcə 2,3 milyard dollar həcmində mal azaddır. Ona sən 8% nətər özün qərar çıxadırsan, vergi saxlayırsan bizə. Və bu rəqəmlər şirdilə bilər, gündə biri qalxıb deyə bilər ki, 15% rüsum alsaydıq, bu qədər rüsum edirdi. Amma biz ictimaiyyətə açıqıq, hansı malın hansı rüsuma cəlb olunduğu, hansı malın azad olması, təyinatı üzrə statistik məlumatların əldə olunması
rəqəmlərin təhlili onu göstərir. Bir də tarif ticarət bizim gömrük tariflərinin məcmuasında diferensiallaşdırılmış tarifin orta kətisini də biz hər il bunu açıqlayırıq. Əgər toplama çıxma bilmirlər, ən azından bizim o faizlərə baxsınlar. Yəni keçən ilinki rəqəm 5.5 tarifdir. Orta tarif dərəcəsi. Əgər bunu bilmək istəyirlərsə. Yəni əvvəlki ildə 2018-ci ildə olub 5.4.5, 2019-cu ildə olub 4.75, keçən il olub 5.57. Orta tarif kəçisi. Və bu da yenə strukturu biz sizə açıqladıq. Ona görə bəzi rəqəmlərə mən sizə diqqətinizə və ictimaiyyətə çatdırdım ki, yəni nələr hansı rüsumlara cəlb olunur. Konkret elə bir qanun yoxdur ki, idxal əməliyyatlarını 15% vurasan bütün həcmini. Və ikincinə qalanda hər il büdcə layihəsi müzakirə olunarsa, bunu Dövlət Gömrük Komitəsi qoymur. Hər bir malın idxal əməliyyatları, hər bir pozisiya üzrə idxal əməliyyatlarının strukturu araşdırılır. Hansı sahədə artım ehtimalı ola bilər və kodlar üzrə hər birinin hesablaması aparılır. Biz tərəfindən deyil, müvafiq qurumlarla, fiskal sahəni və proqnozla məşğul olan nazirlər və nazirlər kabinəti, baş nazirin yanında iclasda ən son qərarlaşdırılır bu layihələr. Yəni biz görmədik, yəni bu qədər hökumətin apardığı uğurlu islahatları onlar da mı yanlış elədi? Bu mümkün olan şey deyil, tamamilə yalandır.